Rusiyanın təhdidlərinə və aşkar düşmənçiliyinə baxmayaraq, Ermənistan hökumətinə, erməni xalqına dəstək veriləcək. Demokratik dəyərlərin qorunmasında hər zaman bizim köməyimizə arxalana bilərsiniz. Fransa həmişə sizə yaxındır. Fransanın Xarici İşlər Naziri dəstək mesajını bu dəfə İrəvanda verdi. Vaxtaşırı hərbi və maddi dəstəyini əsirgəməyən Paris indi Rusiyanı Ermənistanın düşməni elan edir və təhlükədən onu qoruyacağı vədini verir. Maraqlıdır, Fransanın hədəfi nədir? Vizit ministra inostranных дел Франции. Fransa Xarici İşlər Nazirinin Ermənistana səfəri özündə anti-Azərbaycan və anti-Rusiya mövqeyini ehtiva edir. Bu ölkə iki qonşu xalq arasında ədavətin əbədi davam etməsi üçün əlindən gələni əsirgəmir. Buna səbəb rəsmi Parisin həm türk fobiyası, həm də Rusiyaya qarşı apardığı hibrid müharibədir. Fransa təkcə Ukrayna ilə müharibədə Rusiya ilə vuruşmur, həm də Cənubi Qafqazda Rusiyaya müharibə elan edir. Ermənistan da öz növbəsində Troya atı rolunu davam etdirərək xarici qüvvələri regiona salır və təhlükəsizliyə təhdid yaradır. Fransa həm də Ermənistanı yeni müharibəyə sövq edir. Bu ölkə Ermənistana 29 milyon avro verəcəyinin anonsunu edir. Paris bu vəsaitin Azərbaycan ərazilərini könüllü tərk etmiş ermənilər üçün nəzərdə tutulduğunu iddia edir. Əslində isə bu Qafqazın, xüsusən Ermənistanın militarizasiyasına xidmət edir. Ermənistanı silahlandırmaqla 3-cü Qarabağ savaşına və yaxud 3-cü Ermənistan-Azərbaycan müharibəsinə gətirməyə çalışır. Bir, postsovet məkanında özünə yeni koloniyalar düzəltməyə çalışır. İki, və regionda hesab edir ki, Rusiyanın nəzarəti yoxdur. Buna Fransa nəzarət eləməlidir. Bu da regionun yenidən işğal deməkdir. Üç, Fransa hesab edir ki, postsovet məkanında bir strateji vakum yaranıbdır və demək bu vakumu Fransa doldura bilər. Nədənsə ona elə gəlir. Ekspert bildirir ki, Fransanın bu yanaşması əslində işğalçılıq siyasətidir. İrəvanda verilən bəyanatlar buna hesablanıb. Paris hələ də regionda sabitliyi pozacağına və arxivə atılmış Minsk qrupunun bərpa ediləcəyini ümid edir.